20 oktyabr Zəngilan şəhəri günündə hərbiçilərin iştiraki ilə yürüş təşkil olunub. Əvvəlcə Zəngilan Şəhidlər xiyabanı ziyarət edilərək vətənimizin azadlığı uğrunda canlarından keçən əziz şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Şəhər gününün münasibəti ilə Zəngilan Konqres mərkəzinin qarşısında yürüüş keçirilib. Yürüşdə Daxili İşlər Nazirliyi və Daxili Qoşunların əməkdaşları, eləcə də Dövlət Sərhəd Xidmətinin şəxsi heyəti iştirak edib. Düz 3 il bundan öncə Zəngilan şəhəri 44 günlük vətən müharibəsində düşmən taptağından azad olunub. Qeyd edək ki, Prezident İlham Əliyevin bu il iyulun 31-də imzaladığı Zəngilan əsasən hər il oktyobrun 20-də Zəngilan şəhər günü təntənəli şəkildə qeyd ediləcək.